Sizcə müsəlmanlar ətağaya inanmalıdır? Ətağanın kim olduğunu bilmirəm. Məncə müsəlmanlığa da adiyyatı yoxdur. Məncə yox, çünki yəni ətağa hamının ağzına düşüb, kiminlə söz işlədir, yəni inanmayan da hamı ətağa deyir. Yəni ətağanı heç eləyiblər, yəni bir qəpiklə, necə ki söhüşə ağızı alırsan bir qəpiklə elə. Yəni, məncə yox, inanmamalıdırlar. Ətağa deyəndə yəni Mir Mövsüm ağa nəzərdə tutulur. Yəni mənə elə gəlir ki, ağlı olan insan, cahil olmayan insan həlbək inanmamalıdır. Yəni mənim fikrimdir, fikir olaraq. Allahdan başqa Allah yoxdur da məncə. Yəni o məncə ola bilər ki, biz nəyə görə onlara inanırıq? Siz özünüz özünüzə sual vermişsiniz, niyə inanırıq? Yox, o mən sizə deyim. Vaxt ilə qalmışıq İranın əsarətinin altında. İran da bizim cahilliyimizdən istifadə eləyib və bizə yedizdirib ki, sən buna inanmalısan. Bu belə olmalıdır. Dağa, daşa, taxtıya, nə bilim. Yəni o hindustları biz bəyənmirik yerdən. Amma bizim bəzi ocaqlarımız var, gedirsən daşa tüpürüb daş yapışdırırlar ora, qənd yapışdırırlar. Elə şeylərə inanmaq olar? Ha? Allah ona görə də hamımıza kömək olsun. İnşallah. Məncə yox. Çünki Qurani Kərimdə də deyilir ki, yalan deyərəm hansı surəsində ki, heç bir insan özünə büt yaratmasın. Hər bir insan canlı varlıqdır, amma yaradan heç bir insana özünə məxsus bir şey verməyib. Allah təkdir və hansısa insanı ona əstəğfurullah bərabər eləmə məncə müsəlman inamına zidd gedir. Çünki o da hamı kimi bir seyiddir də, yəni belə baxanda mən də seyid nəslindən gəlirəm. Yəni məncə bir seyidə yəni inanıb ona şey eləmək, tapmaq, itaət eləmək belə deyim də, düzgün deyil məncə. Yəni ona and içmək məncə düzgün deyil. Məncə inanmalı deyirlər, çünki özüm də inanmıram. Heç kimə də məsləhət görmürəm inanmaya. Özünə kömək eləyə bilməyən adam başqasına necə kömək eləyə bilər ki, bu qədər. Məncə xeyr, ətağaya inanmamalıdırlar. Yəni onsuz da heç kim ona inanaraq demir. Valla özümü bu məsələlərlə bağlı çox bilən adam hesab eləmirəm, yəni bilmirəm yəni inanmalı deyə yox. İnanmışsınız? Yəni bu var deyə elə dərin məlumatım yoxdur ki, inanım ya inanmayayım. Elə bir yəni, bilgim yoxdur yəni özü də. Valla inanc elə bir şeydir ki, burada sən insana qadağa qoya bilməzsən ki, inanmalı ya inanmamalı. Yəni inanc insanın içindən gələn bir şeydir. Ətağaya inan və yaxud da hansı bir daşa və yaxud da pivə turqasına inan sənə rahatlıq verirsə inanmalıdır yəni. İnsanın birinci öz rahatlığıdır. Yəni o səhviyə mən yox, inanmıyorum, yəni, inancım yoxdur. Mən inandığım şeylər başqa bir şeylər. Bilmirəm, müsəlmanlar özləri bilər. Mən tanımıram.